Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Azərbaycan televiziyasının efirindən ASTV xəbərin saat 16 olan buraxılışını təqdim edirik. Studiyada Alidə Fərhad qızıdır. Əvvəl canlılara nəzər salacaq. Prezident İlham Əliyev Moldovanın baş nazirinin müavini, Xarici İşlər və Avropaya İnteqrasiya naziri Niko Popescu-nu qəbul etdi. Prezidentin sərəncamı ilə Dövlət Neft Şirkətinin prezidenti Rövnə Qabdullayev vəzifəsindən azad olunaraq İqtisadiyyat nazirinin müavini təyin edildi. Şuşada Asan Xidmət Mərkəzi açılacaq. Ətraflı ASTV xəbərin canlı bağlantısında. Azərbaycan əhalisinin 47% hər iki doza üzrə peyvəndənərək Ümumi Dünya Səhiyyə Təşkilatının 40%-lik hədəfini aşdı. Hükümet şu anda ülkede var olan epidemiolojiye, duruma bakarak bütün birçok değişkeni değerlendirerek çeşitli kararlar alıyor. Kanada'da pandemiya məhdudiyyətlərinə qarşı etirazlar daha da qızışdı. Verilən qərarlar düzəldilməlidir. İndi isə təfərrüatı ilə bugün Prezident İlham Əliyev ölkəmizdə rəsmi səfərdə olan Moldova Respublikasının baş nazirinin müavini, Xarici İşlər və Avropaya İnteqrasiya naziri Niko Popescu-nu qəbul edib. Prezident İlham Əliyev ötən ilin dekabrında Moldova Prezidenti Maya Sandu ilə Brüsseldə keçirdiyi görüşü məmnunluqla xatırladı və ölkələrimiz arasında əməkdaşlığın hər tərəfli inkişafı üçün böyük potensialın olduğunu vurguladı. Moldova Respublikasının baş nazirinin müavini, Xarici İşlər və Avropaya İnteqrasiya naziri Niko Popescu Moldova Prezidentinin salamlarını dövlətimizin başçısına çatdırdı. Prezident İlham Əliyev Moldovanın dövlət başçısının salamlarına görə minnətdarlığını bildirdi. Onun da salamlarını Maya Sandu'ya çatdırmağı xahiş etdi. Moldova Respublikası Başnazirinin müavini, Xarici İşlər və Avropaya İnteqrasiya Naziri Niko Popescu, ölkələrimiz arasında diplomatik münasibətlərinin olduğu 30 ilə yaxın müddətdə həmrəylik prinsipindən çıxış edərək Azərbaycan və Moldovanın daim bir-birinin ərazi bütövlüyünü və suverenliyini dəstəklədiyini diqqətə çatdırdı. Niko Popescu iqtisadi, ticarət, sərmayə qoyuluşu, kənd təsərrüfatı, enerji və digər sahələrdə əməkdaşlıq üçün geniş imkanların olduğunu bildirdi və bu sahədə konkret layihələrin həyata keçirilməsinin vacibliyini vurguladı. Bugün Prezident İlham Əliyev Rövnə Qabdullayevi Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin prezidenti vəzifəsindən azad edib. Dövlət başçısının digər sərəncamı ilə Rövnə Qabdullayev İqtisadiyyat Nazirinin müavini təyin edilib. Ermənistan Silahlı Qüvvələrinin bölmələri fevralın 9-u saat 22-dən etibarən fasilələrlə bir neçə saat ərzində Basarkeçər rayonunun yuxarı Şorca yaşayış məntəqəsində yerləşən mövqələrdən, Kəlbəcər rayonunun Zəylik yaşayış məntəqəsində yerləşən Azərbaycan ordusunun mövqələrini atıcı silahlardan istifadə etməklə atəşə tutub. Bölmələrimizin cavab tədbirləri nəticəsində qarşı tərəf susdurulub. Hazırda qeyd olunan istiqamətdə vəziyyət sabitdir. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Qeyd edək ki, məlumatı Müdafiə Nazirliyi yayıb. Azərbaycan istər xristiyan, istərsə də İslam abidələrinə baxış keçirilməsini tam dəstəkləyir. Bu fikirləri Xarici İşlər Naziri Ceyhun Bayramov UNESCO-nun regiona missiya göndərəcəyi ilə bağlı xəbəri şərh eləyərkən səsləndirib. Nazir qeyd edib ki, bununla bağlı bütün təşkilatın məsələlər UNESCO ilə razılaşdırılıb. Ermənistan tərəfi bütün beynəlxalq hüquq prinsiplarını kobud şəkildə pozaraq, müvafiq olaraq tarixi, mədəni abidələrin qorunmasına dair öhdəlikləri bozaraq, o cümlədən UNESCO-ya 10 illiklər ərzində həmin ərazilərə daxil olma imkanı verməmişdir. 44 günlük vətən müharibəsindən sonra isə UNESCO tərəfindən müraciət olunarkən Azərbaycan dövləti məsuliyyətli beynəlxalq münasibətlərin məsuliyyətli iştirakçısı olaraq ilk gündən UNESCO ilə bu istiqamətdə əməkdaşlığa razılıq verdi. Biz böyük təşkilatı və hazırlıq işləri həyata keçirilmişdir və orada həm marşrutlar müəyyən edilib ki, ümumilikdə hansı istiqamətlər barədə geniş məlumat verilib və UNESCO-nun da qeyd etdiyi ondan ibarət olub ki, baxılası yerlərin sayı olduqca çoxdur. Azərbaycan dövləti burada heç bir fərq qoymur. İstəyir müsəlman dinə aid olan, deyək ki, dini abidələr, xristiyan dininə aid olan abidələr, yəni biz onların hamısına gəlib baxış keçirməsinə tam razıyıq və tam dəstəkləyirik və bütün təşkilatı məsələlər də UNESCO ilə razılaşdırılır və iyun ayından etibarən Azərbaycan həmin o missiyanı dəvət edib və gözləyir.
Ada Universitetində Qoşulmama Hərəkatı modelinin simulyasiya konferansı keçirilib. Konferansın açılışında ölkəmizin hərəkata fəal sədriyinlə və ötən ilin oktyabrında Qoşulmama Hərəkatının gənclər şəbəkəsinin təsis edilməsinin əhəmiyyətindən bəhs edilib. Cəmiyyətdə, xüsusən də gənclər arasında Qoşulmama Hərəkatının fəaliyyəti barədə təsəvvürlərin artırılması, eləcə də şəbəkənin fəaliyyətinin gənclər arasında daha geniş təbliği məqsədi ilə Azərbaycan bölməsi tərəfindən simulyasiya təlimləri keçirilir. İştirakçılar Qoşulmama Hərəkatına üzv dövlətlərin nüfuzlu şəxslərinin rollarını icra edərək global problemlərə həll yolları təklif edəcəklər. Tədbirin sonunda Gənclər Şəbəkəsinin Qoşulmama Hərəkatının 60 illiyinə həsr olunan video çarx nümayiş etdirilib. İran-Azərbaycan əlaqələrində sıçrayış, inkişaf müşahidə edirik. Əlaqələrin inkişafı bütün sahələrdə özünü göstərir. Bu sözləri İranın Azərbaycandakı səfiri Seyid Abbas Musəvi ölkəmizin diplomatik münasibətlərinin 30-cu il dönümünə həsr olunan mətbuat konferansında deyib. Azərbaycan və İran prezidentlərinin Aşqabad görüşünün faydasından danışan səfir bildirib ki, ölkələrimiz beynəlxalq təşkilatlarda da yaxşı əməkdaşlıq edir. Regional əməkdaşlıq 3+3 formatına yaxın gələcəkdə bütün bölgə dövlətlərinin qoşulması ilə güclənəcək. O, ölkəsinin Zəngəzur dəhlizinin açılması məsələsinə də hörmətlə yanaşdığını deyib. Bildirib ki, şimal-cənub, şərq-qərb nəqliyyat dəhlizlərinin qoşulmasında yerləşən Azərbaycanla İran geniş tranzit imkanlarına sahibdir. Ölkələrimiz şimal-cənub dəhlizinin əsas yolunda yerləşir. Ona görə də dəhlizdə dəmir yolunun bir hissəsi olan Astara-Rəşt dəmir yolunun tikilməsi üçün konsorsium təşkil oluna bilər. Səfir iki ölkə prezidentinin qarşılıqlı səfərlərinin gündəmdə olduğunu deyib. İranla Azərbaycan arasında ticarət dövriyyəsinin həcmi 400 milyon dollar təşkil edir. Ötən il ticarət dövriyyəsi 30%, o cümlədən Azərbaycanın İrana ixracı 11% artıb. Yaxın gələcəkdə iki ölkənin hökumətlərarası komissiyasının iclası keçiriləcək və bu tədbirdə ticarət dövriyyəsinin 1 milyard dollara çatdırılmasını müzakirə edəcəyik. İqtisadi əlaqələrimiz yüksək olan siyasi əlaqələr səviyyəsinə çatmayıb, amma bunun üçün yaxşı potensialımız var. Azad olunmuş torpaqlarda əməkdaşlıq da iki ölkə arasında mühüm məsələlərdəndir. Çox şadıq ki, bu torpaqlar azad olunub. Bu ərazilərdə Azərbaycanla 132 kilometr sərhədimiz var. Biz həmin ərazilərdə əməkdaşlığa hazırıq. İşğaldan azad olunan ərazilərdə ilk asan xidmət mərkəzi Şuşada açılacaq. Bu barədə Gəncədə fəaliyyətə başlayan İki Sağlı Gəncə Regional Asan Xidmət Mərkəzində bildirilib. Daha ətraflı bizlə birbaşa bağlantıda olan əməkdaşımız Xaliq Qurbanlı məlumat verəcək. Xaliq, hər vaxtınız xeyir olsun. Buyurun, eşidirik sizi. Salam, əlaqəmiz xeyir olsun. Bəli, qeyd etdiyiniz kimi, artıq ölkəmizdə 23-cü asan xidmət mərkəzi fəaliyyətə başlayıb və biz hazırda Gəncə şəhərində 2 saylı Gəncə regional asan xidmət mərkəzindəyik ki, və bu mərkəzdə hazırda vətəndaşların xidmətlərin göstərilməsi. Hörmətli tamaşaçılar, biz irəliyən dəqiqələrdə yenidən bağlantı qurmağa çalışacağıq, davam edirik. Son günlər COVID-19 virusuna yoluxma kəskin artıb. Yoluxmanın artması yeni ştamın daha yoluxdurucu olmasından irəli gəlir. Bunu Səhiyyə Naziri Teymur Musayev keçirdiyi briefingdə deyib. Nazir bildirib ki, vaksinasiya olunmayanlarda omikron fəsadlar törədə bilər. Hazırda booster doza tövsiyə edilsə də, Azərbaycanda 4-cü doza peyvəndin vurulmasına dair qərar yoxdur. Hazırda Respublikamızda koronavirusla bağlı vəziyyət idarə olunandır, tam nəzarət altındadır. Virusa yoluxmuş şəxslərin xəstəxanaya çatdırılmasında və müvafiq müalicələrin təmin edilməsində heç bir problem yoxdur. Məhdudlaşdırıcı hər hansı bir addımların atılmasına hal-hazırda zəruriyyət yoxdur. Lakin hər hansı bir qərar xüsusi karantin rejiminin daha da sərtləşməsi ilə bağlı yalnız xəstəliyin gedişatı ilə yoluxanların sayı və hospitalizasiya, yəni xəstəliyin dinamikası əsaslanacaq. Hal-hazırda ümumi çarpayı fondunun yalnız 20% istifadədədir. Reanimasiya çarpayı fondu cəmi 10%
istifadə edilir. Vəziyyət qənaət bəxşdir. Omikron ştamına yoluxan insanlar xəstəliyi daha yüngül keçirir. Bu məlumat vaksinin iki dozasını almış insanlara aiddir. Vaksinasiya olunmamış insanlarda omikron ciddi fəsadlar törədə bilir. 15 fevral tarixində iki doza vaksin almış və ikinci dozadan 6 ay keçmiş insanların vaksin sertifikatı etibarsız sayılacaq. Bunu əsas tutaraq hər bir Azərbaycan vətəndaşını vaksinasiya olunmalarını dəvət edirəm. Kim iki doza alıbsa, onları da öz immun sistemlərini gücləndirmək məqsədi ilə booster dozanı almağa çağırıram. Hörmətli tamaşaçılar, az öncə qeyd etdiyimiz kimi biz indi Gəncədə yeni açılan Asan Xidmət Mərkəzində olan əməkdaşımız Xaliq Qurbanlı ilə bağlantı quracağıq. Xaliq, bir daha salam, buyurun, eşidirik sizi. Salam Alidə, hər vaxtınız xeyir olsun. Bəli, qeyd etdiyiniz kimi artıq Gəncədə ikinci Asan Xidmət Mərkəzi fəaliyyətə başladı bugündən və bu Asan Xidməti ölkəmizdə sadəcə 22-ci Asan Xidmət sırasının adını yazdırdı və bugündən başlayaraq Asan Xidmətin fəaliyyətə başlaması yəni kifayət qədər vətəndaşlarımızın bura müraciət etməsi ilə zəmin yaradıb. Xatırladım ki, bu Asan Xidməti Qərb regionunda təxminən 1 milyona yaxın vətəndaşımıza özəl və dövlət qurumlarından olan 320-dən çox və xidməti təklif edəcək. Ümumilikdə Asan Xidməti 2022-ci ildə hansı yeniliklərlə qarşımızda olacaq və işğaldan azad olunmuş ərazilərdə hansı tədbirlərin həyata keçirilməsi, yəni Asan Xidmət mərkəzlərinin açılmasına bağlı bizə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev məlumat verəcək. Xoş gördük, Ülvi müəllim. Xoş gördük, salamlayıram. Artıq 10 gündür ki, bilirsiniz, Cənab Prezidentin iştirakı ilə bu Gəncədə Asanın açılışı oldu. Bugün artıq tam gücü ilə fəaliyyətə başlayır və qeyd etdiyiniz kimi Gəncə və ətraf regionun əhalisinə xidmət göstərəcəyik. 22-ci ildə əlbəttə planlarımız var. Yeni Asan Xidmət mərkəzlərinin açılışı nəzərdə tutulur. Bakı şəhərində növbəti mərkəz, Sumqayıtda daha bir mərkəz. Eyni zamanda ilin ikinci yarısı Lənkəran və Səryan şəhərlərində Asan Xidmət mərkəzləri açılacaqdır. Və artıq biz indi 22-ci mərkəzdəyik, növbəti 4 mərkəzlə 26 mərkəz bu ilin sonuna qədər fəaliyyətdə olacaq və vətəndaşlarımıza operativ, şəffaf və rahat xidmətlərini göstərəcəkdir. İşğaldan azad olmuş ərazilərlə bağlı sual verdiniz. Orada da əlbəttə indi müəyyən infrastruktur layihələr həyata keçirilir. Bilirsiniz, orada çox ciddi erməni vandalizminin təsirlərinə məruz qalmış ərazidir. Zəruri şərait yarandıqdan sonra əlbəttə ki, oraya keçən bizim vətəndaşlarımıza Asan Xidmət mərkəzləri tərəfindən xidmətlər göstəriləcəkdir. İlk təbii ki, Şuşa şəhərində qısa müddətdə orada çox ciddi sürətli işlər gedir və əhalinin ora geri qayıtması prosesi baş tutacaq və artıq orada layihə də təsdiqlənibdir, müvafiq yer ayrılıbdır. İlk Asan Xidmət mərkəzi Şuşa şəhərində fəaliyyətə başlayacaqdır. Təşəkkür edirəm. Sağ ol. Çox sağ olun. Ülvi Əmin ətrafı məlumata görə. Xatırladım ki, Gəncə 2 saylı Asan Xidmət Mərkəzindən hazırlanan reportajlarla bağlı irəliyən xəbər buraxılışlarımızda sizlərə təqdim edəcək. Təşəkkür Gəncədən edirəm. Gəncədən bu qədər halidə. Buyurun, söz yenidən sizlədir. Təşəkkür edirik sizə ətraflı məlumata görə. Davam edirik ki, Azərbaycanın tibb işçiləri 2021-ci ildə Open World Health Organization platformasındakı kurslarda iştirak üçün qeydiyyatdan keçib. Bu, sağlamlıq üçün həmrəlik təşəbbüsü və COVID-19 əleyhinə vaksinasiya dəstək layihələri çərçivəsində həyata keçirilir. Təşkilatın Azərbaycan üzrə nümayəndəsi Handi Harmancı jurnalistlərə açıqlamasında bildirib ki, Azərbaycan əhalisinin 47% hər iki doza üzrə peyvəndlərdəki Ümumdünya Səhiyyə Təşkilatının 40%-lik hədəfini aşıb. Hazırda omikrona yoluxmada artım müşahidə edilir. Bu baxımdan hamilələrin, xüsusi risk qrupunda olanların vaksinasiyadan keçmələri çox vacibdir. Hükümet şu anda ülkədə var olan epidemiyolojiyə, duruma bakaraq, bütün bir çox dəyişkəni dəyərləndirərək çeşitli kararlar alıyor. Bazı ülkeler daha kısa sürelere indiriyorlar karantina ve izolasyon dönemlerini, bazıları daha uzun bırakıyorlar. Bütün bunlar dediğim gibi normal hayatın, ekonomik hayatın devamı, insanların sağlamlığının korunması ile ilgili olarak verilen kararlar. Bu kararlarla uyum göstermek bu pandeminin karşısının alınması için en önemli şey.
Dünyada COVID-19'a yoluxmalar artmaqdadır. Almanya'nın Səhiyyə Naziri Karl Lauterbach epidemioloji vəziyyətin pisləşməsi fonunda Avropa ölkələrinin bir-birinin ardınca məhdudiyyətləri yumşalmasına münasibət bildirib. O, omikron ştamının yüngül gedişatına baxmayaraq yumşalmalara getməyin tələfat sayının artmasına səbəb ola biləcəyi ilə bağlı xəbərdarlıq edib. Bu arada Almanya'da infeksiyanın yayılma tempini azaltmaq hələ ki mümkün olmayıb. Robert Koch İnstitutunun məlumatına görə ölkədə son sutkada 248 min nəfərin koronavirus testinin nəticəsi müsbət çıxıb. Yoluxan 238 nəfər isə dünyasına dəyişib. Kanada'da pandemiya ilə əlaqədar tətbiq edilmiş məhdudiyyətlər və vaksinasiya qarşı kütləvi nümayişlər davam edir. Etirazlar səbəbindən Kanada və Amerika Birləşmiş Ştatları yük avtomobilləri üçün əsas marşrut üzərindəki sərhəd keçid məntəqəsinin yerləşdiyi körpü də artıq 3 gündür ki fəaliyyət göstərmir. Paytaxt Ottawa'da toplaşan yük avtomobilləri sürücüləri vaksinasiya sertifikatına etiraz edirlər. Onlar şəhərin mərkəzində nəqliyyatın hərəkətini iflic ediblər. Etirazçılara yerli sakinlər də dəstək göstərirlər. Soyuq havada qərarın əleyhinə qarşı çıxanlar üçün yemək-içmək təşkil olunur. Etirazçılar meydanı tərk etməyəcəklərini bildiriblər. Heç yerə gedən deyiləm. Nə olur olsun buradayam. Biz qərarlıyıq. Verilən qərarlar düzəldilməlidir. Paytaxtda etirazları bir mənalı qarşılamayanlar da var. Etirazçıların onları narahat etdiyini deyən Kanadalılar bütün bunların Kanada dəyərlərinə xələl gətirdiyini düşünürlər. Etirazlar isə ölkə boyu səngimək bilmir. Kanadanın yük avtomobilləri üçün əsas marşrut üzərindəki sərhəd keçid məntəqəsinin yerləşdiyi ambasador körpüsü artıq 3 gündür bağlıdır. Məlumata görə, Amerika Birləşmiş Ştatları və Kanada arasındakı yük daşımalarının 25%-i məhz sözgedən körpü vasitəsilə həyata keçirilir. Bu da günlük 300 milyon dollarlıq yük deməkdir. Sərhəd keçid məntəqəsinin bağlı qalması avtomobil və kənd təsərrüfatı sektoruna da təsirsiz ötüşmüyüb. Belə ki, rəsmi Vaşinqton davam edən etirazlar fonunda bölgədəki nəhəng avtomobil zavodunun istehsalının bir hissəsinin dayandırıldığını açıqlayıb. Körpünün bağlı olması, həmçinin Ontario ştatının Windsor şəhərində yerləşən avtomobillərin montaj zavodunda hissə çatışmazlığına gətirib çıxarıb. Kanada'da davam edən etirazların dinc olduğu bildirilsə də, bəzi paytaxt sakinləri onlara qarşı hücum və təzyiqlərin olduğunu deyirlər. Kanada əhalisinin ən sıx məskunlaşdığı Toronto şəhərində də bəzi küçələr etirazlar səbəbindən bağlanıb. İlkin Cəlilzadə, ASTV Xəbər. Ölkəmizdə yol infrastrukturunun daha da müasirləşdirilməsi istiqamətində tədbirlər davam edir. Yolların inşası və yenidən qurulması layihələri vətəndaşların sosial rifahına müsbət təsir göstərən sənaye və turizmin inkişafına hesablanıb. Hazırda Abşeron rayonunda yerləşən Palçıq vulkanlarının ərazisində müasir turizm infrastrukturuna gedən avtomobil yolunun tikinti işləri aparılır. Layihə çərçivəsində 3-cü texniki dərəcəyə uyğun inşa edilən, ümumi uzunluğu 21 kilometr olan yeni yolun torpaq yatağının eni 12 metr, asfalt beton örtüyünün eni isə 8 metr təşkil edəcək. Paytaxtdan cəmi 20-25 kilometr aralıqda Arvani adlı Palçıq vulkanları yerləşən ərazidə salınması nəzərdə tutulan turizm kompleksinə gediş-gəlişi asanlaşdırmaq məqsədilə çəkilən bu yol tərtib olunmuş qrafiklə və yüksək keyfiyyətlə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin rəhbərliyinin birbaşa nəzarəti altında inşaat norma və qaydaların tələblərinə əsasən inşa olunur. Bunun üçün əraziyə kifayət qədər lazımı sayda canlı qüvvə və texnika cəlb edilib. Görülən işlər çərçivəsində artıq yol boyu torpaq yatağı və yol əsası inşa edilib. Suların ötürülməsini təmin etmək məqsədilə müxtəlif ölçülü su ötürücü borular təmir olunub. Zəruri yerlərdə yenilənib. Hazırda yola 2 laydan ibarət 7 sm qalınlığında yeni asfalt beton örtüyünün döşənməsi və yol çiyinlərinin tikintisi işləri son mərhələdə olmaqla icra olunur. Bərabər olaraq hərəkətin normal təşkili üçün yol boyu yol nişanları, siqnal dirəkləri quraşdırılır. Layihənin sonuncu mərhələsində yol cizgi və yol göstərici xətlərinin çəkilməsi işləri aparılacaq. Samir Oruc, ASTV Xəbər. Rusiyanın Azərbaycanlı Gənclər Birliyi daha bir uğurlu layihəyə imza atıb. Rusiyanın Tver vilayətində Birliyin Ekologiya Məktəbinin açılışı olub. Ətraflı Rusiya üzrə xüsusi müxbirimiz Zakir Musayevin sujetində.
Rusiyanın Azərbaycanlı Gənclər Birliyinin Ekologiya Məktəbi layihəsinin tərəfdaşı Vernadski adına fond, Rusiyanın Gənclər və Uşaq Birlikləri Milli Şurası və Moskva Dövlət Beynəlxalq Münasibətləri İnstitutunun davamlı inkişaf mərkəzidir. Məktəbin panel sesiyasında çıxış edən Gənclər Birliyinin məsul katibi Ceyhun Hüseynov, Heydər Əliyev Fondunun vitse prezidenti, Rusiyanın Azərbaycanlı Gənclər Birliyinin sədri Leyla Əliyevanın tədbir iştirakçılarına xoş arzularını çatdırdı. Rusiya-Azərbaycan Gənclər Birliyinin rəhbərliyinin təşəbbüsü ilə mütəmadi olaraq qış məktəbləri keçirilir. Sadece bu artıq 6-cı məktəbdir, amma eko olaraq ilk məktəbimizdir. Məktəbimizdə iştirakçılar 100-dən artıq nəfərdir. Moskvanın paytaxtı və bölgələrdən toplanılıbdır. Qabağcıl ali məktəblərinin, qabağcıl təşkilatların nümayəndələridir. Spikerlər ətraf mühitin keyfiyyətinin qorunub saxlanmasına və yaxşılaşdırılmasına yönəlmiş ekoloji layihələrin əhəmiyyəti barədə məlumat verdilər. Məktəb iştirakçıları onlar üçün təşkil edilmiş ustad dərslərində və treyninglərdə ekoloji terminologiya ilə tanış olub, uğurlu biznes кейslərini nəzərdən keçirdilər. Я приехал сюда из Твери, меня пригласили на это великолепное мероприятие. Mən bu ekoloji məktəbə Tver şəhərindən qatılmışam. Çox şadam. Burada hər şey yüksək səviyyədə təşkil olunub. İnteraktiv oyunlarımız və bütün mühazirələrimiz gənc nəslimizə öz gələcəyimiz üçün ekologiyamızı, ətraf mühitimizi necə düzgün izləmək lazım olduğunu anlamağa kömək məqsədi daşıyır. Bu qış məktəbi çərçivəsində gənclər ekologiya sahəsinin mütəxəssislərini dinləmək üçün unikal fürsət əldə etdilər və seminarlar çərçivəsində öyrəndiklərini, eşitdiklərini öz layihələrində tətbiq etmə imkanı qazandılar. İki gün ərzində gənclər heyrətamiz nəticələr göstərdilər. Ümid edirəm ki, onlardan bəziləri layihələri üçün gələcəkdə maliyyə dəstəyi alacaqlar. Üç günlük məşğələlər bugün başa çatır. Bundan sonra isə komandalar müəyyən ekoloji problemin həllinə yönəlmiş layihələri müdafiə edəcəklər. Zakir Musayev, Azərbaycan Televiziyasının Rusiya Bürosu, Tver, Tunakova.